Cəlilabadda hər il may-iyun aylarında adət etdiyimiz kartof yığımı bu mövsüm tez başladı. Havaların isti keçməsi kartofun inkişafına müsbət təsir göstərib. Ona görə də fermerlər bu il məhsul yığımına əvvəlki illərlə müqayisədə 15 gün tez başlayıblar. Fermerlər hətta məhsulu satışa da çıxarıblar. Amma kartofun satış qiyməti onları razı salmır. Başlayanda 1 manat 20 qəpi ilə başlamışdı. Bu günləri 45-50 arası dəyişir qiymət. Yəni 45 qəpi 50 qəpi arası dəyişir. Bu 1 manat 20 qəpi neçə gün davam elədi? Ən çox olsa 3 gün, yəni 3 gündən artıq davam eləmədi. Ona görə narahat olduq. Əvvəlcə fermerlər fərdi təsərrüfatlarında becərdikləri istixanada yetişdirilən kartofların satışına başlayıblar. Fermerlər deyirlər ki, bu il məhsul yığımına tez başlasalar da qiymətlər çox sürətlə enib. Bu səbəbdən də onlar açıq sahələrdə becərdikləri məhsul üçün narahatdılar. Bizim açıq sahələrimiz var. Biz onları nə eləyəcəyik, nətər eləyəcəyik. Onunla bağlı yəni biraz qiyməti nizamlı şəkildə saxlasalar, biz də yəni gələcəyini daha da çox geniş məhsul əkməyə hazırıq. Cəlilabad kartofunun əsas bazarı Rusiya Federasiyası hesab olunsa da, hazırda məhsulun alıcısı yalnız yerli sakinlərdir. Fermerlər bildirir ki, bu il şimal qonşumuzda kartof bol olduğundan Cəlilabad kartofuna hələ ki az tələbat var. Rusiyadan bəri köhnə kartof dayanmadan gəlir, yəni hardasa gündə bir 20-30 dənə vaqon açırlar, o məşətçilik edir. Bazarlarda köhnə kartof çoxdur. Köhnə kartof deyənsə ola bilsin ki, bizə nəsə kömək olar. Fermerləri narahat edən digər əsas məsələ isə Rusiyadan gətirilən toxum sortlarıdır. Onlar hesab edir ki, əgər nazirlik ölkəyə gətirilən toxum sortlarını nəzarətə götürsə, bu həm toxumun keyfiyyətinə, həm də qiymətinə müsbət təsir göstərər. Qeyd edək ki, Cəlilabadlı fermerlər Severdlov, Udaçi və Kemrov kartof sortlarının əkininə daha çox üstünlük verir. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.